Salam dəyərli izləyicilər, mən Rahib Məmmədov. Kanalımda hər birinizi xoş gördük. Bugünkü videomuzda biz exclamatory sentences, yəni nida cümlələri haqqında danışacağıq. Bu videomuzda nida cümlələri haqqında sadə izahla, ətraflı məlumat verməyə çalışacağıq. Əsasən qəbul imtahanlarına düşən what və how ilə başlayan nida cümlələrinə üstünlük verəcəyik. Sözü çox uzatmadan dərsimizə keçid edək. İlk olaraq gəlin nida cümlələrinin nə olduğunu öyrənək. Nida cümlələrinin qarşılığı bütün dillərdə demək olar ki, eynidir. Biz gündəlik danışığımızda nida cümlələrindən tez-tez istifadə edirik. Gəlin bu haqda bəzi qaydalarla tanış olaq. Nida cümlələri yüksək hiss və həyəcanla tələffüz edilən cümlələrdir. Nida cümlələri bizə hisslərimizi, emosiyalarımızı və həyəcanımızı daha güclü ifadə etməyə kömək edir. Nida cümlələrindən bir hadisəyə və ya situasiyaya olan reaksiyanı bildirmək üçün istifadə edilir. Nida cümlələri sevinc, kədər, qorxu, qəzəb, təəccüb kimi digər hissləri ifadə edir. Nida cümlələri həmişə nida işarəsi ilə bitir. İngilis dilində nida cümlələri adətən 5 əsas formada olur. Bir sözlə düzələn nida cümlələri, bir neçə sözlə düzələn nida cümlələri, so və ya saç sözlərinin iştirakı ilə düzələn nida cümlələri, what ilə başlayan nida cümlələri və how ilə başlayan nida cümlələri. Bir sözlə düzələn nida cümlələri. Gəlin bir sözlə düzələn nida cümlələrinə aid nümunələrə nəzər salaq. Məsələn, great, yəni əla, hooray, yəni yaşasın, ura. Bir digər söz isə wow sözüdür. Bu söz əsasən həyəcanlananda, heyrətlənəndə ifadə edilir. Dilimizə wow, vay, əla, möhtəşəm, inanılmaz kimi tərcümə edilir. Düzdür, bizim dildə wow sözü yoxdur. Ancaq istifadə edənlərin sayı demək olar ki, getdikcə artır. Nonsense. Bu sözü dilimizə boş sözdür, cəfəngiyatdır kimi tərcümə etmək olar. İndi isə gəlin bir neçə sözlə düzələn nida cümlələrinin bəziləri ilə tanış olaq. Məsələn, oh my God, I can't believe it. Yəni, aman Allahım, buna inana bilmirəm. Əslində burada iki cümlə var. Həm bu cümlələri bir-birinə bağlı şəkildə, həm də ayrı-ayrı da işlətmək olar. Wow, this is amazing. Yəni, wow, bu möhtəşəmdir. Fikir verdinizsə bu nümunədə həm bir sözlə, həm də bir neçə sözlə düzələn nida cümlələri var. Wow bir sözlə düzəlib, this is amazing isə bir neçə sözlə düzəlib. Fantastic, we won the match. Yəni, möhtəşəm, biz oyunu qazandıq. So və ya saç sözlərinin iştirakı ilə düzələn nida cümlələri. Gəlin birinci so sözünün iştirakı ilə düzələn nida cümlələrini öyrənək. So cümlədə sifətin və ya zərfin qarşısında işlənir. Məsələn, the cake is so delicious. Yəni, tort çox dadlıdır. Bu cümlədə so sifətin qarşısında işlənib. She speaks so fluently. Yəni, o çox səlis danışır. Bu cümlədə so zərfin qarşısında işlənib. İndi isə gəlin saç sözünün iştirakı ilə düzələn nida cümlələrini öyrənək. Saç cümlədə sifət üstəgəl isim birləşməsinin əvvəlində işlənir. Bizim dilimizdə isə mənası elə, belə, çox deməkdir. Onu da qeyd edim ki, əgər ismə aid e və ən artiklı varsa, bu artikl saç ilə sifət arasında işlənir. Məsələn,
She is such a quiet girl. Yəni o çox sakit qızdır və ya o elə sakit qızdır ki, hər iki formada da demək olar. Digər bir nümunəyə nəzər yetirək. They are such kind people. Yəni onlar çox mehriban insanlardır və ya onlar elə mehriban insanlardır ki, şəklində də demək olar. What ilə başlayan nida cümlələri. What ilə başlayan nida cümlələri dilimizə necə, necə də, nə qədər də sözləri vasitəsilə tərcümə edilir. What ilə başlayan nida cümlələrində ümumi söz sırası aşağıdakı kimidir. Başda what gəlir, sonra və an artiklı, ardınca sifət, isim, mübtəda, xəbər və ehtiyac olarsa digər cümlə üzvləri gələ bilər. Ancaq bizi maraqlandıran hissə xəbərə qədər olan hissədir. Bütün bunlar haqqında ətraflı şəkildə dərsimizin irəliləyən dəqiqələrində izah verməyə çalışacağam. What-dan sonra isim sayıla bilən tək olarsa, və an artiklı mütləq işlənir. Onu da qeyd edim ki, ismin qarşısında onu təyin edən sifət olarsa, və an artiklı sifətin qarşısına keçir. Və an qeyri-müəyyənlik artikl mövzusu ilə bağlı videoda kanalımızda mövcuddur. Onu da izləmək istəyənlər hazırki videonun sağ küncündə çıxan kartlardan və ya videonun açıqlama hissəsində yerləşdirdiyim linkdən izləyə bilərlər. Gəlin aşağıdakı nümunələrə nəzər yetirək. Məsələn, what a clever boy he is. Yəni, o necə də ağıllı oğlandır və ya o nə ağıllı oğlandır. Hər iki tərcümə də doğrudur. Nida cümlələrinin what sözü ilə başlaması sizi çaşdırmasın. Yəni nə mənada? Nida cümlələrində söz sırası nəqli cümlədə olduğu kimidir. Yəni təsdiq və inkar cümlələrində söz sırası necədirsə, nida cümlələrində də elədir. Sual formasındakı kimi köməkçi feillər mübtədadan əvvələ keçmir, mübtədadan sonra işlənir. Bu nümunədə də gördüyünüz kimi is xəbərdir və mübtədadan əvvəl yox, sonra işlənib. Digər bir nümunəyə nəzər salaq. Məsələn, what an interesting book it is. Yəni, o nə maraqlı kitabdır və ya o necə də maraqlı kitabdır. İkinci qaydamız isə belədir. What-dan sonra isim sayıla bilməyən olarsa, və an artiklı işlədilmir. Məsələn, what fine weather it is. Yəni, nə gözəl havadır və ya necə də gözəl havadır. Bu cümlədə weather sözü sayıla bilməyən olduğuna görə qarşısında və an artiklı işlədilməmişdir. Digər bir nümunəyə nəzər salaq. Məsələn, what hard work it was. Yəni, necə də ağır iş idi. Bu cümlədə də work sözü sayıla bilməyən olduğuna görə və an artiklı qarşısında işlədilməmişdir. Üçüncü qaydamızda isə what-dan sonra isim cəm halda olarsa, qarşısında və an artiklı işlədilmir. Məsələn, what nice books they have got. Yəni, onların nə gözəl kitabları var. Burada gördüyünüz kimi book sözü cəmdə olduğuna görə qarşısında və an artiklı işlədilməmişdir. Digər bir nümunəyə nəzər salaq. Məsələn, what beautiful flowers they were. Yəni, onlar nə gözəl güllər idi və ya onlar necə də gözəl güllər idi. Hər iki tərcümə də doğrudur. Dördüncü qayda ilə tanış olaq. What ilə başlayan nida cümlələrində mübtəda həm şəxs əvəzli, həm də isim ola bilər. Məsələn, what a nice girl she is. Yəni, o necə də qəşəng qızdır. Burada she şəxs əvəzlidir. Digər bir nümunəyə nəzər salaq. Məsələn, what a nice girl Nur is. Yəni, Nur necə də qəşəng qızdır. Burada Nur sözü mübtədanın yerində işlədilmişdir və xüsusi isimdir. Beşinci qaydada deyilir. What ilə başlayan nida cümlələrində mübtəda və xəbər olmadan da daha sadə cümlələr qurmaq olar. Məsələn, what a lovely day.
yəni nə gözəl gündür. Belə cümlələr əsasən gündəlik danışıq dilində istifadə edilir. Burada gördüyünüz kimi bu cümlədə it is sözü atılmışdır. Digər bir nümunələrə nəzər yetirək. What a pity, yəni heyf. What a big house, yəni nə hündür binadır. What an interesting book, yəni nə maraqlı kitabdır. What a great idea, yəni nə gözəl fikirdir və ya necə də gözəl fikirdir. What a fast car, yəni nə sürətli maşındır və ya necə də sürətli maşındır. 6-cı qaydada deyilir. What ilə başlayan nida cümlələrində mübtəda və xəbərdən sonra da digər cümlə üzvləri də gələ bilər. Məsələn, what a lovely house they bought near the beach. Yəni, sahil yaxınlığında nə gözəl ev alıblar. What a delicious meal she prepared at the restaurant. Yəni, restoranda nə qədər də dadlı yemək hazırladı. What an amazing speech he gave in the conference hall. Yəni, konferans zalında nə qədər heyrətamiz çıxış etdi. What ilə başlayan nida cümləsində söz sırası nəqli cümlədə olduğu kimi olur. Yəni, sual formasındakı kimi olmur. Biraz əvvəl bu qayda ilə bağlı qısa məlumat vermişdim. İndi isə bir nümunə ilə daha yaxşı öyrənək. Məsələn, what a fast car it is. Bu cümlə nida cümləsinin quruluşuna uyğundur. Ancaq what a fast car is it bu cümlə nida cümləsinin quruluşuna uyğun deyil. Çünki is köməkçi feili mübtədadan əvvələ keçib və sual cümləsinə çevrilib. Bəs sadə cümləni what ilə başlayan nida cümləsinə çevirmək mümkünmü? Əlbəttə mümkün. Sadə cümləni what ilə başlayan nida cümləsinə çevirmək üçün birinci, cümlənin əvvəlinə what sözü əlavə edilir. İkinci, xəbərdən sonraki sözlər mübtəda ilə what sözünün arasına keçirilir. Üçüncü isə cümlənin sonuna nida işarəsi əlavə edilir. Məsələn, he is a clever boy. Gəlin bu cümləni what ilə başlayan nida cümləsinə çevirək. Və budur. What a clever boy he is nida cümləsinə çevrildi. Gördüyünüz kimi what sözünü cümlənin əvvəlində yerləşdirdik. Xəbərdən sonraki a clever boy sözlərini mübtəda ilə what sözünün arasına keçirdik və cümlənin sonuna nida işarəsi qoyduq. Biz sadə cümləni what ilə başlayan nida cümləsinə çevirməyi öyrəndik. Bəs what ilə başlayan nida cümləsini də sadə cümləyə çevirmək mümkünmü? Əlbəttə, bu da mümkün. Gəlin birlikdə öyrənək. What ilə başlayan nida cümləsini sadə cümləyə çevirmək üçün birinci cümlədən what və nida işarəsi atılır. İkinci isə mübtədadan əvvəlki bütün sözlər xəbərdən sonraya keçirilir. Məsələn, what a fast car it is. Gəlin bu nida cümləsini sadə cümləyə çevirək. Və budur. It is a fast car. Sadə cümləyə çevirdik. Gördüyünüz kimi nida cümləsindən what və nida işarəsi atıldı və mübtədadan əvvəlki a fast car sözləri isə xəbərdən sonraya keçirildi. Gəlin what ilə başlayan nida cümlələrinin yekununa nəzər salaq. What ilə başlayan nida cümlələrinin xüsusiyyətləri. What-dan sonra mütləq bir isim gəlir. İsimdən əvvəl onu təyin edən sifət də gələ bilər. İsim sayıla bilən tək olarsa, qarşısında e və ya ən artiklı işlədilir. İsim sayıla bilməyən olarsa, qarşısında e və ya ən artiklı işlədilmir. İsim cəm olarsa, qarşısında yenə e və ya ən artiklı işlədilmir. İsmin qarşısında d artiklı işlədilmir. Onu da qeyd edim ki, əsas feil və ya köməkçi feil am, is, are, was, were, have got, has got və s. mübtədadan sonra gəlir. Have ilə başlayan nida cümlələri.
How ilə başlayan nida cümlələri dilimizə necə də sözü vasitəsilə tərcümə edilir. How ilə başlayan nida cümlələrində ümumi söz sırası aşağıdakı kimidir. Başda how gəlir, sonra sifət və ya zərf gəlir, ardınca mübtəda, xəbər və ehtiyac olarsa digər cümlə üzvləri gələ bilər. Ancaq bizi maraqlandıran hissə xəbərə qədər olan hissədir. Bütün bunlar haqqında ətraflı şəkildə dərsimizin irəliləyən dəqiqələrində izah verməyə çalışacağam. Cümlədə mübtədanın yerində ya şəxs əvəzliyi, ya da isim işlədilir. Onu da qeyd edim ki, əgər mübtəda isim olarsa, qarşısında the article, this, that, these, those işarə əvəzlikləri, my, your, his, her, our, their yəlik əvəzlikləri gələ bilər. Mübtədanın yerində şəxs əvəzliyinin işlənməsi. Məsələn, how beautiful she is. Yəni, o necə də gözəldir. Burada she şəxs əvəzliyidir. How happy you are. Sən necə də xoşbəxtsən. İndi isə gəlin mübtədanın yerində ismin işlənməsinə nəzər salaq. Onu da qeyd edim ki, əgər mübtəda isim olarsa, qarşısında ya the article işlənməlidir. Məsələn, how fine the weather was. Yəni, hava necə də gözəl idi. Digər bir nümunəyə nəzər yetirək. Məsələn, how nice the car is. Yəni, maşın necə də gözəldir. Əgər mübtəda isim olarsa, qarşısında ya işarə əvəzlikləri, this, that, these, those işlənməlidir. Məsələn, how polite these people are. Yəni, bu insanlar necə də nəzakətlidir. Bu qayda ilə bağlı ikinci nümunəyə nəzər salaq. Məsələn, how interesting that book is. Yəni, o kitab necə də maraqlıdır. Əgər mübtəda isim olarsa, qarşısında ya da yəlik əvəzlikləri my, your, his, her, our, their işlənməlidir. Məsələn, how clever your dog is. Yəni, sənin itin necə də ağıllıdır. Artıq biz how ilə başlayan nida cümləsinin quruluşunu bilirik. Bəs how-dan sonra sifət və ya zərf hansı hallarda işlədilir? Bunu bilirikmi? O zaman gəlin birlikdə tam dəqiq öyrənək. How-dan sonra sifətin və ya zərfin işlənməsi xəbərin yerində olan feildən asılıdır. Feil hərəkət bildirirsə zərf işlənir, feil hərəkət bildirmirsə sifət işlənir. İlk olaraq gəlin how-dan sonra zərfin işlənmə hallarına nəzər yetirək. Məsələn, how quickly he is running. Yəni, o necə də sürətli qaçır. Bildiyimiz kimi run feili hərəkət bildirən feildir və buna görə də how-dan sonra quickly zərfi işlədilmişdir. How bravely our soldiers fought. Yəni, əsgərlərimiz necə cəsarətlə döyüşdülər. Burada fought feili fight feilinin ikinci halıdır və döyüşmək, savaşmaq deməkdir və gördüyünüz kimi bu feil hərəkət bildirir və hərəkət bildirdiyinə görə də how-dan sonra bravely zərfi işlənmişdir. How nicely the singer is singing. Yəni, müğənni necə də gözəl oxuyur. Sing mahnı oxumaq deməkdir və hərəkət bildirən feildir və buna görə də how-dan sonra nicely zərfi işlənmişdir. How fast she run. Yəni, o necə də sürətli qaçır. Burada run feili hərəkət bildirdiyinə görə how-dan sonra fast zərfi işlənmişdir. İndi isə gəlin how ilə sifətin işlənməsinə nəzər yetirək. Məsələn, how interesting the movie is. Yəni, film necə də maraqlıdır. Burada is to be feilidir və hərəkət bildirməyən feildir.
Buna görə də how-dan sonra interesting sifəti işlədilmişdir. How fine the weather is. Yəni hava necə də gözəldir. Burada əvvəlki nümunədə olduğu kimi is to be feilidir və köməkçi feildir və hərəkət bildirmir. Hərəkət bildirmədiyinə görə də how-dan sonra fine sifəti işlənmişdir. How wonderful this house is. Yəni bu ev nə qədər də möhtəşəmdir. Yenə burada is işlənmişdir. Is bildiyimiz kimi to be feilidir, köməkçi feildir və hərəkət bildirmir. Buna görə də how-dan sonra wonderful sifəti işlədilmişdir. Bəzi hərəkət bildirməyən feillər var ki, bunlara bağlayıcı feillər deyilir. Onlar sifət ilə işlənirlər. Be olmaq, become olmaq, çevrilmək, look görünmək, seem görünmək, appear görünmək, sound səslənmək, feel hiss etmək, taste dadmaq, smell iy vermək, grow böyümək, inkişaf etmək, turn çevrilmək, stay qalmaq, remain qalmaq, get olmaq və s. Gəlin bu feillərə aid bəzi nümunələrə nəzər yetirək. Məsələn, how interesting the book is. Yəni necə də maraqlı kitabdır. How wonderful you look. Yəni necə də əla görünürsən. To look feili bağlayıcı feildir və hərəkət bildirmir. Hərəkət bildirmədiyinə görə də how-dan sonra wonderful sifəti işlənmişdir. How beautiful she has become. Yəni o necə də gözəl olub. Burada da become feili bağlayıcı feildir və hərəkət bildirməyən feildir. How worried he got. Yəni o nə qədər narahat oldu. Got, get feilinin ikinci halıdır və bağlayıcı feildir, hərəkət bildirmir. Buna görə də how sözündən sonra worried sifəti işlənmişdir. How pleasant the flowers smell. Yəni güllər necə də xoş ətir saçır. Burada smell bağlayıcı feildir, hərəkət bildirməyən feildir. Buna görə də how-dan sonra pleasant sifəti işlədilmişdir. Onu da qeyd edim ki, smell feili ətir saçmaq, iy vermək, qoxmaq mənalarında bağlayıcı feildir. Ancaq iyləmək, qoxlamaq mənasında əsas feildir. İkinci mənasında zərflə işlənir. Məsələn, how deeply he smelled the flowers. Yəni, o gülləri nə qədər dərindən iylədi. Burada smell bağlayıcı feil deyil artıq. Burada smell hərəkət bildirir və buna görə də how-dan sonra deeply zərfi işlədilmişdir. How strange the meal tastes. Yəni, yemək qəribə dad verir. Burada taste dad vermək deməkdir, hərəkət bildirməyən bağlayıcı feildir və buna görə də how-dan sonra strange sifəti işlədilmişdir. Taste feili dad vermək, dad gəlmək mənalarında bağlayıcı feildir. Ancaq dadına baxmaq, dadmaq mənasında əsas feildir. İkinci mənasında zərflə işlənir. Məsələn, how carefully she tasted the soup. Yəni, o şorbanın nə qədər diqqətlə dadına baxdı. Burada taste artıq hərəkət bildirir və buna görə də how-dan sonra carefully zərfi işlədilmişdir. How ilə başlayan nida cümlələrinin xüsusiyyətləri. How-dan sonra birbaşa ya sifət ya da zərf gəlməlidir. How ilə başlayan nida cümləsində heç vaxt və ya ən artiklı işlənməz. Sifət və isim yanaşı işlənməz. Ancaq isim xüsusi isim olarsa işlənər. Sifət ilə isim arasında təyin edicilərdən olan d artiklı işlənə bilər. Sifət ilə əvəzlik arasında təyin edicilərdən olan
D artiklı işlənməz. Cümlədə ya isim ya da əvəzlik olacaq. İkisi eyni anda olmaz. Əsas cümlə təyin ediciləri the, this, my və s. bunları çıxsaq 3 komponentdən ibarət olur. Onu da qeyd edim ki, əsas feil və ya köməkçi feil am, is, are, was, were, have got, has got bunlar mübtədadan sonra gəlir. What ilə başlayan nida cümlələri və how ilə başlayan nida cümlələri arasındakı fərqlər bunlardır. Whatdan sonra mütləq bir isim gəlir, howdan sonra isə mütləq bir sifət və ya zərf gəlir. What ilə başlayan nida cümlələrində və ya ən artiklı işlənə bilər, ancaq how ilə başlayan nida cümlələrində və ya ən artiklı işlənə bilməz. What ilə başlayan nida cümlələrində d artiklı işlənə bilməz, ancaq how ilə başlayan nida cümlələrində d artiklı işlənə bilər. What ilə başlayan nida cümlələrində həm isim, həm də əvəzlik işlənə bilər, ancaq how ilə başlayan nida cümlələrində ya isim, ya da əvəzlik işlənər. What ilə başlayan nida cümlələrində sifət və isim yanaşı işlənə bilər, ancaq how ilə başlayan nida cümlələrində sifət və isim yanaşı işlənə bilməz. Ancaq aralarında təyin edici the, this, that və ya isim xüsusi isim Ali, Baku olarsa işlənər. Artıq bizim ingilis dilində olan nida cümlələri haqqında ətraflı məlumatımız var. Gəlin bəzi test nümunələri ilə bu haqda biliyimizi daha da möhkəmləndirək. Məlumat üçün bildirirəm ki, bu dərsdə 6 ədəd test nümunəsini izah edəcəyim. Özüm bilərəkdən testlərin cavablarını ən sonuncu, yəni Y bəndində yerləşdirmişəm. Bunun səbəbi bütün bəndləri izah etməkdir. Hazırsınızsa testlərin həllinə başlayaq. Choose the correct exclamatory sentences, yəni düzgün nida cümləsini seçin. Gəlin ilk olaraq A bəndinə baxaq. What the easy homework is? Bu bənd yanlışdır, çünki what ilə başlayan nida cümlələrində nə ismin, nə də onu təyin edən sifətin qarşısında d artiklı işlənmir. B bəndinə baxaq. How easy homework is? How ilə başlayan nida cümlələrində ismin qarşısında təyin edici olmalıdır. Yəni d artiklı işlənməlidir. Buna görə də bu bənddə yanlışdır. C bəndinə baxaq. What easy the homework is? What ilə başlayan nida cümlələrində ismin qarşısında d artiklı işlənmir. Buna görə də bu bənddə yanlışdır. D bəndinə baxaq. What an easy homework is? Bu bənddə yanlışdır, çünki homework sayıla bilməyən isim olduğuna görə qarşısında və an artiklı işlənməz. E bəndinə baxaq. How easy the homework is? Bu bənd tamamilə doğrudur, çünki how ilə başlayan nida cümləsinin quruluşuna uyğundur. İkinci test. Choose the correct exclamatory sentence, yəni düzgün nida cümləsini seçin. Gəlin ilk olaraq A bəndinə baxaq. What the big feet he has got? Bu bənd yanlışdır, çünki what ilə başlayan nida cümlələrində nə ismin, nə də onu təyin edən sifətin qarşısında d artiklı işlənmir. B bəndinə baxaq. What a big feet he has got? Bu bənd də yanlışdır, çünki bu cümlədə feet cəm isimdir. Buna görə də nə cəm ismin, nə də onu təyin edən sifətin qarşısında və ya an artiklı işlənmir. C bəndinə baxaq. How big feet has he got? Bu cümlə də yanlışdır, çünki has köməkçi feili mübtədadan əvvələ keçib. Biz demişdik ki, nida cümlələrinin quruluşu nəqli cümlədə olduğu kimi olur. Sual formasındakı kimi olmur. Yəni köməkçi feil mübtədadan əvvələ keçmir. Buna görə də C bəndi də yanlışdır. D bəndinə baxaq. How big feet he has got? Bu bənd də yanlışdır, çünki how ilə başlayan nida cümlələrində həm isim, həm də şəxs əvəzliyi yanaşı işlənməz. İkisindən biri işlənməlidir. Y bəndinə baxaq. What big feet he has got? Bu bənd tamamilə doğrudur, çünki what ilə başlayan nida cümləsinin quruluşuna uyğundur.
Üçüncü test. Choose the correct exclamatory sentence. Yəni düzgün nida cümləsini seçin. Gəlin ilk olaraq A bəndinə baxaq. What the smart children they have got. Bu bənd yanlışdır. Çünki what ilə başlayan nida cümlələrində nə ismin, nə də onu təyin edən sifətin qarşısında the artiklı işlədilmir. B bəndinə baxaq. What a smart children they have got. B bəndi də yanlışdır. Çünki children ismi cəm isimdir. Nə onun qarşısında, nə də onu təyin edən sözün qarşısında və an artiklı işlədilmir. C bəndinə baxaq. How smart children have they got. Bu bənd də yanlışdır. Çünki have köməkçi feili mübtədadan əvvələ keçib. D bəndinə baxaq. How smart children they have got. Bu bənd də yanlışdır. Çünki have ilə başlayan nida cümlələrində isim və şəxs əvəzliyi yanaşı gəlməz. Y bəndinə baxaq. What smart children they have got. Bu bənd tamamilə doğrudur. Çünki what ilə başlayan nida cümlələrinin quruluşuna tam uyğundur. Dördüncü test. Choose the correct exclamatory sentence. Yəni düzgün nida cümləsini seçin. Gəlin ilk olaraq A bəndinə baxaq. How the difficult questions are. Bu bənd yanlışdır. Çünki how ilə başlayan nida cümlələrində the artiklı sifətin yox, ismin qarşısında işlənməlidir. Yəni the artiklı difficult sözünün yox, questions sözünün qarşısında işlənməli idi. B bəndinə baxaq. How difficult questions they are. Bu bənd də yanlışdır. Çünki how ilə başlayan nida cümlələrində isim və şəxs əvəzliyi yanaşı işlənməz. C bəndinə baxaq. How difficult questions are. Bu bənd də yanlışdır. Çünki questions isminin qarşısında the artiklı yoxdur. D bəndinə baxaq. How are the difficult questions. Bu bənd də yanlışdır. Çünki həm are mübtədadan əvvələ keçib, həm də the artiklı question sözünün yox, difficult sözünün önündə yer alıb. E bəndinə baxaq. How difficult the questions are. Bu bənd tamamilə doğrudur. Çünki how ilə başlayan nida cümləsinin quruluşuna tam uyğundur. Beşinci test. Choose the correct exclamatory sentence. Yəni düzgün nida cümləsini seçin. Gəlin ilk olaraq A bəndinə baxaq. Have an ancient cities. Bu bənd yanlışdır. Çünki how ilə başlayan nida cümlələrində nə ismin, nə də onu təyin edən sifətin qarşısında və an artiklı işlənmir. B bəndinə baxaq. What an ancient city is it? Bu bənd də yanlışdır. Çünki is köməkçi feili mübtədadan önə keçib. C bəndinə baxaq. What ancient the city is. Bu cümlə də yanlışdır. Çünki what ilə başlayan nida cümlələrində nə ismin, nə də ki onu təyin edən sifətin qarşısında the artiklı işlənmir. D bəndinə baxaq. How ancient a city is it? Bu bənd də yanlışdır. Çünki how ilə başlayan nida cümlələrində nə ismin, nə də ki onu təyin edən sifətin önündə və an artiklı işlənmir. E bəndinə baxaq. What an ancient city it is. Bu bənd tamamilə doğrudur. Çünki what ilə başlayan nida cümləsinin quruluşuna uyğundur. Altıncı və sonuncu test. Choose the correct exclamatory sentence. Yəni düzgün nida cümləsini seçin. Gəlin ilk olaraq A bəndinə baxaq. What a pretty girls are they. Bu bənd yanlışdır. Çünki are köməkçi feili mübtədanın əvvəlinə keçmişdir. B bəndinə baxaq. How pretty girls they are. Bu bənd də yanlışdır. Çünki how ilə başlayan nida cümlələrində isim və şəxs əvəzliyi yanaşı işlənməz. C bəndinə baxaq. What a pretty girls they are. Bu bənd yanlışdır. Çünki girls cəm isimdir və buna görə də nə cəm ismin, nə də onu təyin edən sifətin önündə və an artiklı işlənməz. D bəndinə baxaq. How pretty are the girls. Bu bənd də yanlışdır. Çünki are köməkçi feili mübtədanın əvvəlinə keçmişdir. E bəndinə baxaq. What pretty girls they are. Bu bənd tamamilə doğrudur. Çünki what ilə başlayan nida cümləsinin quruluşuna uyğundur. Və bu qədər dəyərli izləyicilər, video faydalı oldusa bəyənməyi və hələ də abunə deyilsinizsə abunə olmağı unutmayın.
Yeni videolarda görüşmək ümidi ilə sağ olun.